İstanbul'daki birgə koordinasiya mərkəzi avqustun 20-sində daha iki ərzaq daşıyan gəminin Ukraynanın Çernomorsk limanından yola düşməsini təsdiqləyib. Bu barədə Türkiyənin Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilir ki, 6,3 min ton günəbaxan yağı yüklənmiş Zümrüt ana gəmisi İtaliyanın Venesiya şəhərinə, okean gəmisi isə 25 min ton buğda yükü ilə Türkiyənin Mərmərə şəhərinə yola düşür. Yeri gəlmişkən BMT-nin baş katibi Antonio Guterres İstanbul'da birgə koordinasiya mərkəzinə baş çəkib. Təşkilat rəhbəri tonlarla Ukrayna buğdası yüklənmiş Afrikaya istiqamətlənən gəmini görməyə şad olduğunu bildirib. Xatırladaq ki, Qara Dəniz limanlarının blokadasının aradan qaldırılmasına dair razılıq iyulun 22-sində İstanbul'da əldə olunub. Rusiya və Ukraynanın Türkiyə və BMT ilə imzaladığı sənəd İstanbul'da koordinasiya mərkəzinin yaradılmasını nəzərdə tuturdu. Ukrayna limanlarından taxılın daşınmasına nəzarət məhz bu mərkəz vasitəsilə həyata keçirilir. Döyüşlər isə davam edir. Rusiyanın Qaradəniz donanmasının Kırımda yerləşən Sevastopol qərargahında partlayış baş verib. Qərargahın pilotsuz uçuş aparatı ilə vurulduğu bildirilir. Ərazi təhlükəsizlik qüvvələri tərəfindən mühasirəyə alınıb. Bağçasaray və Evpatoriyada da partlayışlar olub. Lakin Kırımın yerli icra orqanlarının məlumatına görə Rusiyanın havadan müdafiə sistemləri mərmiləri zərərsizləşdirib. Nikolayev vilayətində raket çox mərtəbəli binaya düşüb. Nəticədə azı 9 nəfər xəsarət alıb. Dnipropetrovska isə 4 kalibr tipli mərmi atılıb. Xarkov və Melitopolda da partlayış səsləri eşidilib. Rusiya Donbasda da bir neçə istiqamətdə geniş miqyaslı hücuma başlayıb. Bu barədə Ukrayna Silahlı Qüvvələri Baş Qərargahının məlumatında deyilir. Slavyansk tanklardan, toplardan və raket sistemlərindən atəşə tutulub. Baxmut istiqamətində isə mülki infrastruktur obyektləri atəşə məruz qalıb. Son hücumlar nəticəsində 7 nəfər həlak olub, 13 nəfər yaralanıb. Bu arada Amerika Birləşmiş Ştatlarının sabiq dövlət katibi Henry Kissinger münaqişənin diplomatik yolla həllinə dair çağırış edib. O, CNN telekanalına müsahibəsində bildirib ki, Ukraynada uzanan münaqişə kəskinləşmə təhlükəsi yaradır və danışıqlar yolu ilə həll edilməlidir. Məncə, Ukraynanın NATO-ya daxil olması ilə bağlı təklifi səhv idi. Lakin baş verənləri nəzərə alsaq, bu keçmişdə qalıb. Müharibəni qeyri-müəyyən müddətə uzatmaqdan çəkinərdim. Çünki o zaman getdikcə Birinci Dünya müharibəsinə bənzəyəcək, yəqin ki, eskalasiya olacaq, deyə o bildirib. Eyni zamanda Kissinger Rusiyaya hər hansı güzəştə gedilməsinə qarşı çıxıb və qeyd edib ki, Rusiya münaqişə başlamazdan əvvəlki mövqeylərinə geri çəkilməlidir. Xavər Əliyeva, Fərdə Abbasova, Ləman Təmirzadə, ASTV Xəbər.